Ermənistan ordusunda yüksək rütbəli zabitlərin ölümü ya gizlədilir, ya da əsker ölümü kimi təqdim edilir. Bunu ehtiyatda olan Polkovnik Məhərrəm Cahangirov deyib. O bildirib ki, bugün Ermənistan ordusunda pərakəndəlik, nizam intizamsızlıq ilə həddə çatıb ki, hərbi hissələrdə dedovşina hallarının qarşısını almaq olmur. Orduda hərbi qulluqçuya münasibət onların döyüş hazırlığına, fəaliyyətinə, milli təəssübkeşliyinə təsir edən ilk amildir. Hərbçi olan qeyri-etik rəftar onların nizam intizamının da pozulmasına səbəb olur. Dövlətin, xalqın orduya olan münasibəti mövcud şəraitin təməlini qoyur. Əgər ordu rəhbərliyi öz zabitinin ölümünü, əsker ölümü, yaxud aşağı rütbəli hərbçinin ölümü kimi yayırsa, bu hərbçiyə, onun ailəsinə, dövlətinə, ordusuna olan hörmətsizlikdir. Belə hallar ordunun zəifləməsi ilə nəticələnir. Məhərrəm Cahangirov bildirib ki, Qarabağ erməniləri ilə Ermənistan erməniləri arasında ciddi münaqişə var. Polkovnik vurğulayıb ki, bu da orduda döyüş ruhunu, hazırlığını və bacarığını aşağı salır. Onların zabit ölümlərini gizlətməsi, yaxud bunu əsker ölümləri kimi qələmə verməsi ilk hal deyil. Bugünkü oxşar hadisələrin tez-tez şahidi oluruq. Buna görə dəfələrlə əsker və zabit valideynlərinin etirazlarını görmüşük. Qeyd edək ki, Ermənistan Müdafiə Nazirliyinin verdiyi məlumata görə, bugün erməni əsker Aşot Gevorkoviç Mikelyan, Ermənistan Müdafiə Nazirliyinin hərbi hissələrindən birinin müdafiə bölməsinin döyüş postu istiqamətində snayperdən açılan güllədən ölüb. Erməni mətbuatında və sosial şəbəkələrində isə Aşot Gevorkoviç Mikelyanın kapitan rütbəli hərbi qulluqçu olduğu vurğulanır.